Axşamınız xeyir, xərc verilişinə baxırsınız. Ötən həftə Prezident İlham Əliyev bildirdi ki, kənd təsərrüfatı sahəsində yaxşı nəticələr əldə olunub. Xüsusilə fındıq bağlarının sahəsi əvvəlki illərdə 32 min hektar idisə, indi bu rəqəm 80 min hektardır. İqtisadçılar isə deyir ki, əkin sahələrinin artması hələ məhsuldarlığın bol olması demək deyil. Bu ilin yanvar-iyun ayları ərzində fındıq ixracı fiziki çəkidə 27,4%, dəyər ifadəsində isə 18,4% azalıb. Pambıq ixracında da azalma baş verib. Belə ki, keçən ilin 6 ayında 92,2 milyon dollar dəyərində pambıq ixrac edildiyi halda, bu il ixrac edilən pambığın dəyəri 71,4 milyon dollar təşkil edib. Bu da əvvəlki ilə nisbətən 22,4% azdır. 2005-ci ildə əgər məhsuldarlıq 18,5 sentner idisə, 2018-ci ildə bu rəqəm düşüb 11,1 sentnerə və 2019-cu ildə hələ deməli məlumat açıqlanmasa da, yəni ictimailəşdirilməsə də, bizdə məlumat var ki, təxminən 20% məhsuldarlıq aşağı düşüb. Bazar iqtisadiyyatı şəraitində, deməli, əkin sahəsinin genişləndirilməsi, ümumi məhsul istehsalı o yaxşı göstərici hesab oluna bilməz. Orada artım baş veribsə. Əsas məhsuldarlıqdır. Ona görə ki, fermerlərin gəlirləri yalnız məhsul satışından deyil, məhsulu sata bilər, özünə ziyan edə bilər. Onun, deməli, məhsulunun çox olması, məhsuldarlığın yüksək olması onun gəlirlərini artıra bilər. Yəni, az xərç çəkib, daha çox gəlir əldə edə bilər. Yəni, bax, bugün bazar iqtisadiyyatı şəraitində əsas bu nəzərə alınır. Əkin sahələrinin artımı məhsuldarlığın artmasına fiziki olaraq təsir göstərir. Amma Azərbaycanda ən böyük problem odur ki, məhsuldarlığın bir hektara düşən hissəsində ciddi problem var. Yəni, Azərbaycan hətta ətraf ölkələrdə, mən inkişaf eləmiş Avropa ölkələri və yaxud da İsraili kənara qoysam, orada məhsuldarlığı çox yüksəkdir. Hətta ətraf ölkələrdən belə Azərbaycanda buğday əkinində, arpa əkinində və digər sahələrdə məhsuldarlıq çox aşağıdır. Yəni, bir hektardan götürülən məhsuldarlıqla ölçülür. Və Azərbaycan Prezidenti və hökuməti səhv olmaq ibarətdir ki, məhsuldarlığın əkin sahələrinin həcminə görə hesablanmasına üstünlük verirlər. Bu doğru yanaşma deyil. Əslində, məhsuldarlıq bir hektardan götürülmüş məhsulun həcminə görə müəyyənləşdirilməlidir. Və bu sahədə bizdə ciddi problemlər var. İstəyir taxıl olsun, istəyir arpa olsun, istəyir kartofçuluq olsun, digər sahələr olsun. Bu sahələrdə Azərbaycan hətta MDB ölkələrində məhsuldarlıq bir hektara düşən məhsuldarlıq həcminə görə çox aşağı göstəricilərə malikdir. Bunun da səbəbi aqrar sahəyə bir elmi yanaşma yoxdur. Aqrar sahənin toxum bazası zəifdir. Mütəxəssis çatışmamazlığı var, suvarma problemi var, su problemi var. Bu yaxınlarda ən çox müzakirə olunan məsələlərdən biri də su problemi idi. Yəni, bu problemlərin olması Azərbaycanda məhsuldarlığın ciddi şəkildə aşağı səviyyələrdə olmasına səbəb olur. Bu il məhsuldarlığı çox göstərmək üçün buğda və arpa biçini başa çatdıqdan sonra taxılın əkin sahəsini azaldığı məlum olub. Cari il 641 min hektar buğda, 369 min hektarını arpa əkildiyi halda məlumat yayılıb ki, payızlıq və yazlıq dənli və dənli paxlalı bitkilər üzrə biçilməsi nəzərdə tutulmuş 968,1 min hektar sahənin 944,4 min hektarında məhsul yığılıb. Prezident əgər təşəbbüslə çıxış edirsə, bu göstəriş deməkdir. Həmin anda Prezident aparatında və yaxud da Kənd Təsərrüfatı Nazirliyində çalışırlar ki, onun dediyini həyata keçirsinlər. Axı, bu yol verilməzdir. Ona görə də bizdə ərazi genişlənir, məhsuldarlıq düşür. Bu nə deməkdir? Bu, ekstensiv yolla bu sahəni inkişaf etdirmək deməkdir. Bu, kimin marağına xidmət edir? Əlbəttə monopolistlərin. Əlbəttə monopolistlərin. Demək olar ki, fındıq emalı ilə məşğul olan, onun ixracı ilə məşğul olan məhz monopolistlərin marağına xidmət edir. Prezident həm də onu bildirdi ki, əkin sahələrinin genişlənməsi əlavə iş yerlərinin açılması deməkdir. Vahid Məhərrəmli deyir ki, torpaqların genişləndirilməsi ilə müasir texnikadan istifadə olunmaqla az əmək sərf etməklə daha çox ərazilərdə əkin işləri aparılır. Kənd təsərrüfatı məhsulu istehsalı elə də gəlirli deyil ki, ora əlavə işçi cəlb olunsun.
Əgər məhsuldarlıq yüksək olarsa, hər hektardan deməli indi 1 ton yox, 2 ton, 2 ton yarım, yəni bu real məhsul əldə edilərsə, onda əlavə işçi götürülə bilər. Həmi deməli o yığımı həyata keçirən vaxt, yəni orada aqrotexniki qaydalara əməl edən vaxtda əlavə işçilərə ehtiyac yaranır. Ancaq az məhsulla daha çox işçini hansı sahibkar cəlb edər? Onun nəyinə lazımdır? Onsuz da o adam başına düşən təxminən 1,2 hektardır. İndi 60 mindən çox adam o sahədə çalışır, 60 mindən çox. Bu da demək olar ki, pay torpağı almış, əsasən pay torpağı almış ailələrdir. Orada ailə üzvləridir. Yəni, belə götürəndə artım baş verməyir. O vaxt baş verərdi ki, o 60 min sahibkar əlavə bir nəfər də işə götürsün, bu 120 min olsun. Onda demək olardı ki, həqiqətən də orada yəni, əlavə işçi qəbul olunur. Bunun əlavə dəyər yaratma qabiliyyəti yoxdur. Bu dövlət büdcəsinin üzərinə əlavə yük kimi düşür. Yəni Azərbaycan hökuməti çalışmalıdır ki, iş yerləri orqanik yaratsın, yəni biznes yaratsın. Bizneslə yaranan orqanik iş yerlərinin həm maaşları yüksək olur, həm daha dayanıqlı olur. İndi isə sadəcə dövlət büdcəsindən sosial müavinətin başqa forması kimi sosial iş yerləri yaradaraq insanları müvəqqəti cəlb edərək 200 manat civarında maaş verirlər. Bu maaşın həcmi də çox azdır, insanların dolanışı üçün də yetərli deyil. Amma indiki şəraitdə Azərbaycan hökuməti daha qlobal və dərin iqtisadi islahatlar, idarə etmə islahatları aparmaqdansa, dövlət büdcəsinə əlavə yük edərək insanların müvəqqəti də olsa narazıçılığın, işsizliyin aradan qaldırılmasına və işsizliyin azaldılmasına bu yolunu seçiblər. Doğru yol deyil, dayanıqlı yol deyil, uzun müddətli yol deyil və ona görə də bir müddətdən sonra bu sosial iş yerləri ilə də bağlı növbəti problemləri biz Azərbaycanda izləyəcək. Məhsuldarlığın artması həm də ərzaq təhlükəsizliyini xidmət edir. Azərbaycan çörək, tərəvəz və bostan məhsulları istisna olmaqla digər kənd təsərrüfatı məhsulları üzrə özünü Ümumdünya Səhiyyə Təşkilatının və BMT-nin FAO təşkilatının müəyyən etdiyi normaya uyğun təmin edə bilmir. Elə iqtisadçılar da bunu misal çəkməklə bir daha təsdiq edirlər ki, ərazilərin genişləndirilməsi bol məhsulluq və ya keyfiyyətliyi əlaməti deyil. Hələlik.